ettik. Xeyir ola. Qulaq asıram. Əla Həzrət Kraliçanın Azərbaycandakı ordusunun komandanı General Thompson məni sizin yanınıza göndərib. O sizin fitri istedadınız müqabilində baş əyir. General bu qılıncı da sizə göndərib. General bilmək istəyir ki, müsavatlə sizin aranızda olan narazılığın səbəbi nədən ibarətdir? Mənim müsavatdan heç bir narazılığım yoxdur. Mən elə hökumət tanımıram. Sizin tələbiniz nədir? Müsavat gərək hökuməti cəmaata versin. Torpaqdır, sudur, malqaradır, gərək kəndlinin olsun. Əgər belə olmasa, onda cəmaat özü ayağa qalxıb, o dövlətinin malına yiyə duracaq. Belə çıxır ki, varlılar, uzun illərdən bəri yığdıqlarından əl çəkməlidir. Axı, onda özlər acından ölərlər. Niyə acından ölürlər ki? Sən naha olarım fikrini çəkirsən. Qorxma, xanın da, bəyin də canı çox bərtdir. Onlar da işləsələr, heç nə olmaz. Siz la Bolşevik kimi danışırsınız. Onda deməli, mən də Bolşevikam. Siz bir şey başa düşməlisiniz, cənab Məmməd, siz oyunu uduzmusuz. Qırmızıların 11. ordusunun Həştərxanda qarşısı alınıb. Həştərxan qospitalları qırmızıların yaralı və xəstə əsgərləri ilə doludur. Uzağı 2 günə general Denikin Həştərxanı zəbt eləyəcək. Bilməlisiniz ki, Bakı kommunası daha yoxdur. Bolşeviklərlə qutardıq. General Thompson istəmir ki, sizin kimi bir şəxsiyyət dar ağacından asılsın. Nə qədər gec deyil, fikirləşin. Bitdən soruşurlar, niyə hürürsən? Deyir, qorxuduram. Bəs quyruğun niyə əsir? Deyir, çünki özüm qorxuram. Belə bir məsələ eşitmisən, mayor? General Thompsona mən nə deyə bilərəm? Əvvəla, bunu ona qaytararsan. Bir də generala deyərsən ki, bizdə mərd adamın adı mərd qalır, namərdin qəbrini də daşqalaq eləyirlər. Thank you.
Səhərisi dedem məni də, anamı da yanına çağırıb dedi ki... ...Dünün sarı köynükdən Ağamalı bəyin bacısı gəlmişdi. Deyir, istəyirəm Həbibəni bizə aparım. Qağan da, mən də qocalmışıq, evə qulluqçu lazımdır. Atam üzümə baxıb dedi ki, ay qızım... ...Bu mahalda Ağamalı bəy kimi varlı dövlətli adam az-az tapılar. Sənin də qarnın toxular. O tüfil bacılarına da kömək elərsin. Mən atamın üzünə baxıb heç nə demədim. Ağladım. Anam da mənə baxıb ağlamağa başladı. Atamı heç belə görməmişdim. Bəs sonra? Elə həmin gün, bəyin bacısı Gəncəyə qonaq gedən kimi... ...İmansız oğlu İmansız məni yanına çağırdı. Bilmirəm... ...Mənə nə dedi, mən ona nə dedim. Ancaq o yadımdadır. Özümə qoşqadan saldım həyətə. Ayağım tutduqca qaçmağa başladım. Gəlib kəndimizdə, evimin töləsində gizləndim. İki gün gizləndiyim yerdən heç yana çıxmadım. Atam məni hər yerdə axtardı, amma tapa bilmədi. İki gündən sonra, bəyin yasavulları gəlib atamı qanına qaytan elədilər. Səhərisi dağlara qaçdım, Məşədi Göyüşü tapıb onun dəstəsinə qoşuldum. Məşədi Göyüş bizim kənddəndi axı. İmkanım olsaydı, o bəy tayfasının qanını içərdim. Bilirəm, Həbibə, hamısını bilirəm. Onların dabbaqda gönlünə bələdəm. Elə bilirsən, təhsən sən. Bütün cəmaatın azarı, bezarı hamısı onlardandır. Dərimizi soyan, qanımızı içən, bəydi, jandarmıdır, pristavdır. Qiyamət gününə kimi varam olarla. Bir quru nəfəsim qalana qədər onlardan qisas alacağam. Yukarıya aşağı. Gidik. Keç. Qazaq, Şeki, Naxçıvan kəndirləri sizə qoşulmağa hazırdılar. Məmməd. Yoldaşlar, adını eşitdiyimiz Məmməd budur. Tanış olun. Salam. Əyləş. Sizi inandırıram, eğer elbir olsa, ne Musava, ne Daşna, ne de Menşevi bizimle bacara bilmeyecek. Bunu da size bildirmeliyim ki, Leylin yoldaşın emriyle 11. Ordu Azerbaycan İnqilabının kömeğine gelir. Qələbi yaz qalıb. Ancak düşmən hələ güclüdür. Çok güclü. Yaxşı Səməd. Bəs silah məsələsini neyiniyək? Atriyatda iki adama bir tüfək düşür. Hələ gülləni barıtı demir. Silah var. Bakıdan yoldaşlar göndəriblər. Borsunundadır. Ancaq onu oradan götürmək lazımdır. İndi hər tərəfəri tüfəngli adam qoyublar. Bir arabanı da ələk-vələ eləməmiş. Bıraxdılar. Tək silah olsun, Səməd. Borsunluda yox. İstəyir lap kəpəzin kəlləsində olsun. Onu oradan gətirmək mənim boynuma. Thank you.
O nedir bela kişi? Ne yaparırsan? Hiç soruşmasan yaxşıdır. Allah xatirinə geri. Yatalaqdır, başına dönüm, geri. Hara aparırsan? Doktordan kağızı var. Heç bilmirəm qazağa çatdıra biləcəm ya yox. Bu arabanı bırak. Ha. Ha. Cənab Pavlovçuk, gerek bu arabanı yoxlayaydıq. Canından keçmişsənsə, ged özün yoxla. Kızım, kalk, geçtik. Cənab Paruçi. Deyin görüm, Bolşeviklərə qoşulan Azərbaycanlıları xalqın namuslu oğulları hesab eləmək olar? Ha? Niyə cavab vermirsiniz? Siyasətlə maraqlanmıram, cənab Miller. Mən zabitəm. Təəssüflə sizə bildirməliyəm ki, bugündən siz artıq keçmiş zabitsiz. Hərbi məhkəməyə verilməniz haqqındakı əmrə sabah səhər qol çəkiləcək. Heç nə başa düşə bilmirəm. Mənim günahım nədir? Günah? Yox, cavan oğlan, günah yox. Günah onun yanında çox yüngül sözdür. Siz vətən xainisiniz, cavan oğlan. Özünüz də yaxşı bilirsiniz ki, vətən xainlərinin yalnız bir cəzası var. O da ki, güllələnmək. Düzdür, səhv eləmirəm. Mən bilmək istəyirəm ki, məni nədə müqəssirləndirirlər? Nədə? Tələbiniz təbiidir. Nə olar, deyə bilərəm. Sübut olunub ki, qanunu pozub, polisi aldatmaqla siz, Qatır Məmmədi həbsdən xilas eləmişsiniz. O da ki, hökumətin qatı düşmənidir. Məsələ bundadır ki, ölkədə vətəndaş müharibəsi gedən bir zamanda, humanizm kimi məfhumlar müvəqqəti arxivə verilməlidir. Gərək hər kəs döyüş meydanında öz yerini qəti müəyyən eləsin. Belə bir vəziyyətdə ortada qalıb, bax, qorxuludur. Gülləliyə bilərlər. Əyləş. Mən... Nə qədər imkanım var, otur fikirləş, özü də ağılla fikirləş. Əgər indi siz mənim təklifimlə razılaşsaz, onda mən sizi hərbi məhkəmənin pəncəsindən xilas eləyə bilərəm. Onları başa salaram ki, siz mənim əmrimlə hərəkət eləmişsiniz. Dövlət əhəmiyyətli əməliyyatın... Həyata keçirilməsi üçün güya bu çox vacib idi. Bu haqda gərək əvvəlcədən sizinlə razılaşaq ki, söhbətimizi heç vaxt heç kəsə deməyəcəksiniz. Özü də bu yalnız sizin xeyrinizədir. Hazır ki şəraitdə müsavat hökumətinə cəsur oğlanlar lazımdır. Əgər siz tapşırığımızı yerinə yetirə bilsəz, onda elə bilirəm ki, rütbənizi... geri qaytararlar. Hələ siz istəsəz, ondan da yüksəklərə qalxarsınız. Ya da... ya da başı aşağı, vətən xaini kimi dar ağacından aslarsınız. Bəsdir! Deyin görək, mən nə eləməliyəm? Günü sabahdan Qatır Məmmədin siz sağ əli olmalısınız.
Ne? Kasım! Hah! Silahları getirdiler. Beli. Ve Sabban? Kendi gitti Mehmet. Niye? Starar bu ismarış göndermiş ki anası kastene, durmayıp gitti. Bəs böyle karışık zamanda arvadı tək bırakarlar. Sen haradaydın? Dedim ona uşaqlardan 5-6'sını götür özündən razı olmadı. Dedi arxayın olun, uşaqda öyləm ki. Ne vaxt qayıdacaq? 3 günə.